Belə deyim, şəhər insanları deyək da, elə kənd insanlarında da arısı olmayan şəxslərdə, hətta bəzi arısılar belə elə düşünür ki, balı yandırmaqla, kibrit batırmaqla, yaxud süzməklə onun təbiiliyini bilmək olur. Bu mümkün deyil. Əgər belə olsaydı, ölkələr, özəl şirkətlər milyon dollarla pul xərcləyib, laborant yetişdirib, o balları yoxlatmazlar. Balın yeganə və yeganə, yəni bundan başqası yoxdur. Yoxlanma yeri laboratoriyadır. Laboratoriyadan başqa kimsə sizə desə ki, balın tərbiyidir, plan cür süzülür, plan cür yandıranda belə olur. Yalan danışır. Yəni, bunlara inanmayın. Balın ancaq və ancaq laboratoriyada müəyyən olunur. O da çeşidli yoxlamalarla, yəni bir fermenti yoxlamaqla müəyyən olunmur. Ümumi olaraq fikir bildirilir. Bir neçə ardıcıl komponent yoxlanılır və ortaq bir nəticə çıxarılır ki, bu bal necə təbiidir ya təbii deyil. Niyə bunun bir arxa tərəfindəki olan əsas yükü deyim, fikir yükü deyim. Baxın, arıya şərbət verə bilərlər çaxtakar insanlar. Arı o saxarozanı, su və saxarozadan ibarət o qarışımı çevirəcək öz orqanizmin həzminə uyğun fruktoza və glukozaya. Az miqdarda ora hətta diastaza da qatacaq ferment, ağız fermenti, ağız suyunun fermentini. Və bu olacaq təbii bala uyğun. Bunun təbii baldan yalnız bir fərqi var. Burada bu fərq nədir? Çiçəkdən gələn mikroelementlər, çiçəkdən gələn çiçəyin o enerjisi, çiçəyin o vitaminlər falan az miqdarda. Biz bu bala 30 manat ona görə veririk ki, bu çiçəkdən gəlir. O nektarı təbiətdən alırıq. O zərərli maddələrin olduğu şərbətdən hazırlanmır. Deyək ki, qızdırılır, qaynadılır, müəyyən bir kimyəvi maddələr qatılır. O kimyəvi maddələr qatılmış, o məhsulla görüntü olaraq, ümumi olaraq kimyəvi laboratoriyada bunun çox az fərqi var. O çox az fərqi isə peşəkar laborant yüksək texnologiyalarla təmin olunmuş laboratoriya müəyyən edə bilər. Yəni, insan ağzı, insan gözü, insan əlindəki o sadə alətlərlə balın təbii və saxta olduğunu heç vaxt müəyyənləşdirə bilməz. Arıcı bunu deyirsə, yalan danışır, müştərini aldadır, savadsızdır, müştəri deyirsə, deməli, aldanır. Bu qədər.